müraciət edən Füzuli sakini Heydərov Tehran əliliyi ilə bağlı problemlə üzləşib. O bildirir ki, fiziki durumu ilə bağlı ömürlük əlilik təyin olunmalı halda kimlər söz məqsədləri üçün ona maniyələr yaradır. Heydərov Tehran onu da qeyd edib ki, üzləşdiyi çətinliklə bağlı aidiyyat orqanlara müraciət etsə də heç bir nəticə olmayıb. 2 ildir hər yerə məktub yazıram, amma sonda yenə öz bildiklərini edirlər. Heydərov Tehran üzləşdiyi haqsızlıqla bağlı ölkə başçısından və aidiyyat orqanlardan kömək istəyir. Onu da bildirək ki, Heydərov Tehrana pensiya 1986-cı ildə təyin edilsə də, 2015-ci ildə qəbul olunmuş qanunu haqsızlıq olaraq Heydərov Tehrana tətbiq edirlər. Ətraflı video reportajda. Mən Heydərov Tehran Əbuyev, 1 mart 1964-cü ildə Füzuli rayonunda əskər olmuşam. Mən hərbi xidmətdə olduğum zaman, hərbi xidmətdə travma almışam. Və mənə 1986-cı ildən ömürlük 2-ci qrup hərbi əlilik kimi pensiya təyin olundu. Və həmin vaxtdan 2020-ci ilə qədər 2-ci qrup əliliyə görə hərbi travmamla bağlı pensiya almışam. 12 mart 2020-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Tibbi Sosial Ekspert Komissiyasının həkimləri Məmmədov Mətanət Nəbi qızı, Yusufov İlkin və digər həkimlərin iştirakı ilə qanunsuz olaraq mənə ömürlük təyin olmuş pensiyanı yendiriblər 3-cü qrup. Mən bunlara müraciət etdim ki, Azərbaycan Respublikası Konstitusiyasının qanunlarına uyğun olaraq ömürlük təyin olmuş pensiyanı nəyə görə belə yendirirsiniz, qanunda belə hal nədərdə tutulmuyor. Məmmədov Mətanət Nəbi qızı mənə dedi ki, mənə Sahil Babayev küsusu göstəriş verib ki, bütün qrupaların hamısını mən yenilməliyəm üçün. Mən də dedim ki, Mətanət xanım, Azərbaycan dövləti göstərişinə bu qanunlar işləyir. Azərbaycan Respublikasında bugün reallıqda qüvvədə olan qanun vericilikdə belə bir hal yoxdur. Bu üçün mənə dedi ki, mən deyirəmsə deməli belə də olmalıdır. Sonradan mən bunlara məktubla müraciət elədim, məhkəməyə müraciət eləmək üçün. Mənim pensiyam hansı əsasən yenilir. Bunların mənə cavabı bu oldu. Məktubda cavab verdilər ki, biz səni 30 noyabr 2015-ci il Nazirlər Kabinetinin 413 nömrəli sərəncamına uyğun sənin əlilik dərəcəni yenilmişik 3-cü qrupda. Hansı ki, həmin qanunun özündə qeyd olunub ki, 2-ci qrup əlilliyi olan şəxslər 10 il müddətinə 2-ci qrup əlilliyi olduğu halda ona pensiya ömürlük təyin olunur və bir daha onlar təkrar müayinəyə cəlb olunmur. Konstitusiyanın 120-ci maddəsində açıq və aşkar qeyd olunur. Azərbaycan Respublikasında Nazirlər Kabinetinin qəbul etdiyi aktlar və sərəncamlar imzalandığı gündən qüvvəyə minir. Konstitusiyanın 149-cu maddəsində yazılır ki, Azərbaycan dövlətində qəbul olmuş aktlar və sərəncamların geriyə icrası yoxdur. Qanun bu cürə söz, bu cürə vətəndaş haqqında qəbul olmuş konstitusiya vətəndaş hüquqlarının qorunmasında xüsusi yeri olan Azərbaycan Respublikasının konstitusiyasında belə bir hal olmadığı halda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Tibbi Sosial Ekspert Komissiyasının həkimləri qanunsuz mənim 50 dərəcəmi nəyə görə yendiriblər, mən başa düşə bilmirəm. 2 ildir mən Azərbaycan dövlətinə müraciət edirəm, Azərbaycan dövlətindən rəsmi bir cavab ala bilmirəm. Sadəcə olaraq kimə, hansı nazirliyə məktub yazırsan, göndərirlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Tibbi Sosial Ekspert Komissiyasinə, onların da mənə cavabı bu olur ki, 30 noyabr 2015-ci Nazirlər Kabineti. Qeyd olunub ki, 2-ci qrup əlilliyi olan şəxslər 10 il müddətinə 2-ci qrup əlilliyi olduğu halda ona pensiya ömürlük təyin olunur və bir daha onlar təkrar müayinəyə cəlb olunmur. Konstitusiyanın 120-ci maddəsində açıq və aşkar qeyd olunur. Azərbaycan Respublikasında Nazirlər Kabinetinin qəbul etdiyi aktlar və sərəncamlar imzalandığı gündən qüvvəyə minir. Konstitusiyanın 149-cu maddəsində yazılır ki, Azərbaycan dövlətində qəbul olmuş aktlar və sərəncamların geriyə icrası yoxdur. Qanun bu cürə söz, bu cürə vətəndaş haqqında qəbul olmuş konstitusiya vətəndaş hüquqlarının qorunmasında xüsusi yeri olan Azərbaycan Respublikasının konstitusiyasında belə bir hal olmadığı halda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Tibbi Sosial Ekspert Komissiyasının həkimləri qanunsuz mənim 50 dərəcəmi nəyə görə yendiriblər, mən başa düşə bilmirəm.
2 ildir mən Azərbaycan dövlətinə müraciət edirəm. Azərbaycan dövlətindən rəsmi bir cavab ala bilmirəm. Sadəcə olaraq kimə, hansı nazirliyə məktub yazırsan, göndərirlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında tibbi sosial ekspert komissiyasına, onların da mənə cavabı bu olur ki, 30 noyabr 2015-ci Nazirlər Kabinetinin 413 nömrəli sərəncamına uyğun sənin 50 dərəcənin 25-i aşağıdır. Hansı ki, o qanunun vətəndaş olaraq mənim üzərində heç bir hüquqi qüvvəsi yoxdur, ona görə ki, pensiya 50 dərəcəsi mənə ömürlük təyin edir. Həmin qanun növbəti illərdə komissiyadan keçən şəxslər üçün nəzərdə tutulmuş bir qanundur. İşimi mən məhkəməyə vermişəm. Məhkəmədə Azərbaycan Respublikası Konstitusiyasının 120-ci və 79-cu maddələrin bunlar nəyə görə kobud şəkildə pozurlar. Bu haqda məhkəmə heç bir qərar bu günə qədər qəbul etməyib. Mən ona görə də pozulmuş haqlarımı və hüquqlarımın bərpası üçün Azərbaycan dövlətinin bütün güc strukturlarına 2 ildir məktub yazıram. Mən Azərbaycan dövlətindən bir cavab ala bilmirəm. Mən Konstitusiyanın 38-ci maddəsinə uyğun olaraq mənim Azərbaycan dövləti qarşısında pozulmuş sosial təminat hüququmun bərpasını istəyirəm. Mən Azərbaycan dövlətinin 52-ci maddəsi, Azərbaycan dövləti Konstitusiyasının 52-ci maddəsinə uyğun olaraq Azərbaycan Respublikasının vətəndaşıyam. Bu dövlətlə mənim hüquqi və siyasi bağlılığım var. Mənim Azərbaycan dövləti qarşısında heç bir qəbahətim və heç bir günahım yox. Mənim pozulmuş haqqımı xahiş edirəm Azərbaycan dövləti müdafiə etsin. Konstitusiyanın 120 maddəsi, Konstitusiyanın 149-cu maddəsindəki tələblər nəyə görə tibbi sosial ekspert komissiyası tərəfindən yerinə yetirilmir? Mənə pensiya 86-cı ildə təyin olunub, 2015-ci ildə qəbul olmuş qanunun mənim üzərimdə hüquqi qüvvəsi olmadığı bir halda bunlar nəyə görə bu qanunu mənim üzərimdə tətbiq ediblər? Çox sağ olun. Füzuli rayonu Varadiz kəndi 2-ci qrup hərbi əlil və şəhid ailəsi üzvü Heydər Tehran Əbilov.